Əhəstetiqdə Yeşu kitabının 42-ci fəslində açıq bir şəkildə ərəb peyğəmbərin gəlişindən danışılır. Xüsusən də Məhəmməd peyğəmbərin gəlişindən sallallahu alayhi və sallam. Yeşu kitabı özü verdiyi xəbərlərin gələcəklə bağlı olduğunu söyləyir. 42-ci fəsil 9-cu ayədə tanırı deyir. Öncəki şeylər artıq baş vermişdir. Yeni şeyləri xəbər verirəm. Yaradan bu fəsildə bizim diqqətimizi göndərəcəyi xüsusi bir insana çəkir. O bu insanın bucür təsvir edir. Mənim dəstəklədiyim, seçdiyim və məmnun qaldığım qolum. Bu ayədə Muhammad peyğəmbərin ən azı 3 adı çəkilir. Yeşu kitabının orijinalı ivrit dilindədir. Ərəb və ivrit dillərində oxşar sözlər vardır. Çünki hər ikisi Sami dil ailəsinə məxsuddur. Ayədəki qol sözü Yeşu kitabında ivrit dilində "Ebed" sözü ilə ifadə edilmişdir. Ərəbcədə bu sözün qarşılığı isə "Abd"dur. Muhammad peyğəmbər Abdullah Yəni Allahın qulu deyə tanınırdı. Seçilmiş sözünün ərəbcədəki qarşılığı Mustafa'dır. Hansı ki, bu da Məhəmməd peyğəmbərin digər bir adıdır. Allahın bir kəsdən məmnun qaldığına ifadə etməsi də həmin kəsin ona sevimli olduğunu göstərir. Bu da ərəbcədə olan Həbibullah sözünə uyğun gəlir. Yəni Allahın sevimlisi. Hansı ki, bu da Məhəmməd peyğəmbərin adlarından biridir. Sallallahu alayhi ve sellem. Yeşu kitabında yaradan həmçinin bu xüsusi insanın yerini də söyləyir. O deyir: "Qoy səhrə və onun şəhərləri səsinə ucaltsın. Qoy Kedarın yaşadığı qəsəbələr sevinsinlər. Yeşu da bəss olan digər bütün xalqların arasında yaradan Kedarı xüsusi bir şəkildə vurğulayır. Ona görə də bura xüsusi bir şəkildə diqqət etməliyik. İncildə Kedarın və onun övladlarının Ərəbistan ilə bağlı olduğu göstərilir. Məsələn, Hezekyal kitabında deyilir: Ərəbistan və bütün kedar şəxsadələri, quzu, qoç və keçi ticarətində sizin ən yaxşı müttəfiqlərinizdir. Sizinlə ticarət edən onlardır. Yeşu kitabında bəssi keçən xüsusi şəxsin yaşayacağı yer barədə yaradan daha da ətraflı məlumat verir. Ərəbistanın xüsusi bir şəhəri haqqında danışır. O deyir: "Selanın xalqı sevinç nəğmələri oxumalıdır." Qoyunlar dağların zirvəsindən qışqırsın. Qeyd olunan Sela ilə Ərəbistanda dəqiq bir yerdən söhbət getdiyi aşkardır. Bu, Səudiya Ərəbistanındakı Mədinə şəhəridir. Çünki Sela Mədinədəki məşhur bir dağdır. Mədinə Məhəmməd peyğəmbərin şəhəri idi. Sallallahu alayhi və sallam. Biz bilirik ki, Məhəmməd peyğəmbərin zühurundan öncə Mədinədə xeyli sayıda Yahudi Qəblelər yaşamışdır. Həm Yahudi tarixçilər, həm də İslami tarix mənbələri bu faktı təsdiq edir. Bu zamanda belə bir sual ortaya çıxır. Niyə Mədinədə bu qədər Yahudi yaşamışdır? Cavab isə belədir. Elm sahibi Yahudilər Yeşua da qeyd olunan yeni peyğəmbərin xəbərindən ağah idilər və səbirsizliklə yeni peyğəmbərin gəlişini gözləyirdilər. İslamı mənbələrdə belə qeyd olunur ki, Mədinədə Yahudilər və Ərəblər arasında hər dəfə anlaşılmazlıq yarananda Yahudilər qonşuları olan bütbərəst Ərəblərə isteza edərək belə deyərdi: "Bizim peyğəmbərimiz gələn kimi sizi məhf edəcək." Quran da bu tarixi faktı təsdiq edir. Allah deyir: "İsrail oğullarına alimlərinin onu bilmələri onlar üçün bir dəlil deyilmi?" Yaşua kitabından yaradan Bu söz şəxsə yeni bir şey gətirəcəyini söyləyir. Bu şəxsə müraciətlə belə deyilir: Tanrı üçün yeni bir nəğmə oxu. Hansı ki bu nəğmə Tanrı üçün dünyanın ucuqar yerlərindən gələn təzimdir, ucaltmadır. Buradakı yeni nəğmə yeni bir qanun, yeni bir ibadət etmə şəkildir. Bu da İslamın təqdim etdiyi şeyin eynisidir. Burdakı yeni nəğmə bütün dünyadan Allah üçün edilən həmd sənadır. Quranın açılış ayəsində bu cürdür. Həm də olsun Allah'a. O ki, alemlərin Rəbbidir. Bu ayə hər gün namazlarda müsəlmanlar tərəfindən oxunulur. Yəni nəğmə ilə isə nəzərdə tutula bilməz. Çünki o yeni olan heç nə gətirməmişdir. Əksinə o, artıq insanların xəbərdar olduğu Musa'nın şəriətini təsdiq etmişdir. Matteun qospelində isə deyir: "Düşünməyin ki, mən peyğəmbərləri və şəriəti məhv etməyə gəlmişəm. Əksinə, bunu bilin ki, mən mövcud qanunlara uymağa gəlmişəm. Həyatı boyu İsa Musa'nın yolundan getmiş və onun şəriətinə tabe olmuşdur. İsanın oxuduğu nəğmə yeni nəğmə deyildi. O, Musanın oxuduğu nəğmənin eynisini oxumuşdur. Bu da Tövratdan başqa bir şey deyil. Həmçinin İsanın həvarələri də Musanın şəriətinə tabe olmuşdur, hətta İsa'dan sonra belə." Aməllər kitabında qeyd edilir ki, həvarilər doğru yolu tapmaq üçün Tövratə baxırdılar. Çünki insanlar ən qədim zamanlardan bəri bütün şəhərlərdə Musa'nın qanunlarına çağrılırdı. Yeşu kitabında yaradan yeni gələcək şəxsin missiyasının universal olduğunu söyləyir. O deyir: "O insanlar üçün bir əhd, Yahud de olmayanlar üçün də bir nur olacaqdır." Quran da Məhəmməd peyğəmbərin sallallahu alayhi və sallam Bütün insanlara göndərildiyini təsdiqləyir. Həm yəhudilər, həm də yəhudə olmayanları. Allah Quranda bizə deyir: Biz səni bütün insanların yalnız müjdəçi və xəbərdar edən bir peyğəmbər olaraq göndərdik. Lakin insanların çoxu bunu bilmir. Ya şu adakı ayə İsa ayda ola bilməz. Çünki Məsihun qosvelində İsa deyir: Mən yalnız İsrailin azmış qoyunları üçün göndərildim. Yəşo da yeni gələcək xüsusi şəxslə bağlı yaradan yenə deyir ki, o körlərə heç bilmədikləri yolları göstərəcəkdir. Onlara tanış olmayan yollarla onları hidayət edəcəkdir. Məhəmməd peyğəmbərin dövründəki bütbərəst Ərəblər bu təsvirə tam uyurlar. Çünki Məhəmmədən öncə onlara heç bir peyğəmbər göndərilməmişdi. Sallallahu alayhi və sallam. Quran da buna şahidlik edir aksını o səndən əvvəl özlərinə xəbərdar edən bir peyğəmbər gəlməyən gövmü xəbərdar edəsən deyə Rəbbin tərəfindən göndərilən haqq kitabdır. Yeşuada olan ayə Sayda ilə aid ola bilməz. Çünki onun gövmünə İsrail oğurlarına artıq İsa'dan öncə xeyli Sayda peyğəmbər göndərilmişdi. Yeşu kitabında həmin xüsusi şəxslə bağlı Yaradan xüsusi bir şəkildə vurğulayır ki, o mütlərə inanan Şəkillərə siz bizim Rəbbimizsiniz deyən insanlara göndəriləcəkdir. Məhəmməd peyğəmbərin peyğəmbərliyinin başlanğıcıda bütün Ərəbistan bütlərə istəyiş edirdi. Yəşuada ki bu ayə də İsa'ya aid ola bilməz. Çünki onun xalqı İsrail oğulları tək ilahlığı inancında idi. Bütlərə istəyiş etmirdi. Həmçinin İsa açıq bir şəkildə öz həvarilərinə Yahudilərdən olmayan bütpərəslərdən uzaq durmasına söyləmişdir. Bu da eşuadakı ayənin tam ziddidir. Həmçinin Mateyun qospelində deyilir. Bu 12 həvariyə İsa belə deyərək onları göndərmişdi. Qeyri-yahudələrin yanına getməyin. Yəşua kitabında yaradan bu xüsusi şəxsin döyüşçü olacağını söyləyir. O, qüdrətli bir insan kimi irəli gedəcəkdir. İnsanlar onun döyüşçülüyünü qısqanacaqdır. O qışqıracaq, nərə çəkəcəkdir. O düşmənlərinə qarşı üstün olacaqdır. Tarix boyunca Allah özlərinə elçi göndərilən, lakin küfrdə israr edən insanların qarşı sərt olmuşdur. Məhəmməd sallallahu alayhi və sallam bir çox döyüşdə iştirak etmişdir. Bütlərə istayiş edib, Allaha qarşı küfr edənlərlə savaşmış və sonda onlara qarşı üstünlük və zəfər qazanmışdır. Digər tərəfdən İsa düşmənlərinə qarşı qələbə qazana bilməmişdir. Xristianların özləri də deyir ki, İsa onu elə düşmənləri çarmıxa çəkmişdir. Bundan əlavə İsa döyüşməyə meylli biri olmamışdır. O döyüşçü biri deyildi. İncilə baxdığımız zaman o bu cür ifadələr söyləmişdir. Qılınc çəkənləri öldürən elə qılınc olacaqdır. Mənim krallığım bu dünyada deildir. Əgər elə olsaydı, mənim köməkçilərim onun üçün döyüşərdi. Yaşar kitabında yaradan bu xüsusi şəxsin nələri əldə edəcəyini bizlərə göstərir. Bütbəräslərin başçısı rəzil bir şəkildə geri dönəcəkdir. Məhəmməd peyğəmbər sallallahu alayhi və sallam nəinki paqan Ərəblərin paytaxtı olan Məkkəni ələ keçirdi. Həmçinin onun 23 illik qısa bir peyğəmbərliyi dövründə Ərəbistan bütbəräslikdən təmizləndi. İbrahimin tək və haqq olan ilahına ibadət etməyə başladılar. Yeşuada ki bu ayə də İsa'ya aid ola bilməz. Çünki xristianlar özləri zəlil və utanılacaq bir vəziyyətə düşmüşdü və bu İsadan sonra da 100 illər boyu davam etmişdi. Xristianlar mübtərəst Roma imperatorluğu tərəfindən qətllə yetirilərdi. Xristianlara işkəncə edilər, hətta onlar canlı bir şəkildə şirlərin önünə atılırdı. Son olaraq isə Yeşuə yaradandan olan bir nəsihətlə bitir. Qulaq asın ey körlər. Baxın və görün ey körlər. Çox şey görmüsünüz, lakin diqqət etmirsiniz. Qulaqlarınız açıqdır, lakin dinləmirsiniz. Hansı biriniz buna qulaq asacaq və gəlməkdə olan o zamana diqqət edəcək? Burda kar və kör ifadələri açıq bir şəkildə Muhamməd peyğəmbəri sallallahu alayhi və sallam inkar edənlər nəzərdə tutulur. Yəni deyilir ki, hansı biriniz onu kabul etmekle dikkatini Allah'a yöneldecektir. Hansı biriniz buna kulağa sacak ve gelmekte olan o zamana dikkat edecek. الذين يتبعون الرسول النبي الأمي الذي يجدونه مكتوبا عندهم في التوراة والإنجيل bil بالمعروف